Mən biologiya müəllimim Əsmə Surxayeva. Bugün sizə çoxalma mövzusuna bağlı olan mayalanma prosesi və bətndaxili inkişaf haqqında danışacağım. Deməli, qadın cinsiyyət orqanizmində yumurta hüceyrələr, kişi cinsiyyət orqanlarında isə spermatozoidlər yetişir. Və mayalanma zamanı spermatozoidlərlə yumurta hüceyrənin birləşməsindən zigot inkişaf eləyir. Və bioloji baxımdan bu proses həyatın təməlini qoyur. Qadın orqanizmlərində yumurtalıqların birində yetişmiş yumurta hüceyrəsi ovulyasiyadan sonra uşaqlıq borusuna keçir və yumurta hüceyrənin tam yetişməsi məhz uşaqlıq borusunda olur. Deməli, yumurtalıqda yumurta hüceyrəsi partlayır və uşaqlıq borusuna düşür. Burada artıq tam yetişməsi baş verir yumurta hüceyrənin. Əgər mayalanma baş tutarsa, bir yumurta hüceyrənin ətrafını minlərlə spermatozoid əhatə eləyə bilər. Ancaq onlardan yalnız biri yumurta hüceyrəni mayalandıra bilər. Burada da şəkildə də göründüyü kimi bir yumurta hüceyrənin ətrafında ondan kiçik, dəfələrlə kiçik ölçüdə olan spermatozoidlər əhatə edir və onlardan yalnız biri bu yumurta hüceyrəni mayalandıracaq, digərləri isə məhv olacaqdır. Mayalanma nəticəsində zigot yaranır. Normalda insanın diploid xromosom yığımına malikdir insan orqanizmi və diploid yığım 2n bərabərdir 46 xromosom olur hər birimizin orqanizmində. Lakin qametlər əmələ gələndə qametlər N xromosom dəstinə, yəni haploid dəstə malikdir ki, burada da diploidin yarısı qədər xromosom olur. Yəni istər qadın orqanizmindəki qametlərdə, istər kişi qametlərində olsun, fərq yoxdur. Hər ikisində qametlər 23 xromosoma malik olur. Və bunların dişi hüceyrə ilə erkək hüceyrələrin birləşməsindən əmələ gələn zigotda yenidən diploid xromosom əmələ gəlir. Yəni 2n bərabərdir 46-ya və yaxud 23 cütə malik olur. Və zigot valideynlərin irsi xüsusiyyətlərini daşıyır. Hər iki valideyndən aldığı genlər sayəsində həm atanın, həm ananın xromosomlarını daşıdığı üçün onların ikisinin də oxşarı olur. Amma eyni ilə oxşarı ola bilməz. Hər ikisindən alındığı üçün həm ataya müəyyən bənzərliklərinə görə, həm də anaya çəkə bilərik. Bətndaxili inkişafın biz 3 yerə bölürük. Gəlin şəkil üzərində danışın. Deməli, yumurtalıqlarda ilk öncə yumurta hüceyrənin yetişməsi prosesi, yumurta hüceyrə partlayır və yumurta borusuna düşür. Yumurta borusunda onun tam yetişməsi baş verir. Əgər spermatozoidlər yumurta borusuna daxil olubsa, tam bu hissələrdə mayalanma baş verir. Spermatozoid 2-4 günə qədər mayalanma qabiliyyətini saxlayır. Yumurta hüceyrə isə 12-24 saat ərzində mayalanma qabiliyyətinə malik olur. Əgər bu müddətdə mayalanma baş verərsə, yumurtalıq borularında baş verir ki, mayalanma, bu zaman zigot əmələ gəlir və zigot bölünməyə başlayır. İlk öncə 2, sonra 4 və 2-2 artaraq 8, 16, 32 hüceyrələr topası əmələ gəlir. Və biz bətndaxili inkişafın dedik ki, 3 mərhələsi var. Bunlar başlanğıc dövr, rüşeym dövrü və döl dövrünə bölünür. Başlanğıc dövrü zigotun əmələ gəlməsi ilə başlayır. Zigot əmələ gəldikdən sonra 4-5 gün uşaqlıq borularında bölünür, həm də hərəkət etməyə başlayır. Minimum 4 gün, maksimum 5 gün. Bu bölünmələr davam etdikcə zigotda çoxlu hüceyrələr, blastomerlər yaranır. Bu hüceyrələr yaranır və 4-5 gündən sonra zigot gəlib uşaqlığa düşür. Uşaqlığa düşüb 2 gün uşaqlıqda qalır. 2 gün sərbəst şəkildə uşaqlıqda qalır və 2 gündən sonra o endometriumun qalın hissəsini taparaq ora yapışır, yəni implantasiya baş verir.
Ziqotun yarandığı gündən implantasiyanın baş verməsi müddəti 4-5 gün ziqot uşaqlığa doğru yol gəlmişdi. 2 gündə orada sərbəst qalmışdı. Bunları toplayanda 6-7 gün edir. Yəni başlanğıc dövr minimum 6 gün, maksimum 7 gün çəkir. Burada da qeyd edim, başlanğıc dövr 6-7 gün çəkir. İmplantasiyadan sonra, yəni mayalanmış bu ziqotun, bölünmüş ziqotun daxili qişaya keçməsi nəticəsində, yapışması nəticəsində implantasiya baş verir ki, burada artıq rüşeyin mərhələsi başlayır. Rüşeyin mərhələsi başladıqdan sonra bətindaxili rüşeyin mərhələsi dövründə rüşeyini formalaşdıran hüceyrələrin sayı artmağa başlayır. Rüşeyin hüceyrələrinin bir qismindən qişalar formalaşır. Xarici qişalar və daxili qişalar. Xarici qişaların xovlu olur və qan kapilyarları ilə zəngin olur. Bu xovlar sayəsində həmin rüşeyin qidalanır. Oksigenlə qan damarları kapilyarlarında olan qida maddələri ilə qidalanır. Lakin daxildə olan nazik və şəffaf daxili qişada qovuq əmələ gəlir. Bu qovuq rüşeyini daxili hissədən qoruyur, xüsusi maye mühitində onu xarici təsirlərdən qoruyur. Rüşeyin mərhələsində gələcək orqanizmin orqan və orqanlar sisteminə başlanğıc verən bir neçə qat əmələ gəlir. Bu qatlar xarici ektoderma qatı, daxili endoderma, orta qat, mezoderma. 3 rüşeyin qat əmələ gəlir. Vərəqləri də deyə bilərik, qatlar da deyə bilərik. Rüşeyin mərhələsində. Bundan sonra artıq rüşeyin dövrü 2 ayın sonuna qədər çəkir. Yəni 6-7-ci günündən başlamışdı, 2 ayın sonuna qədər rüşeyin dövrünü əhatə eləyir. Rüşeyin dövrü 2 ayın sonunda bitir və 3-cü aydan etibarən döl dövrü başlayır. Döl dövründə artıq xarici hissəsində olan hüceyrələrin bu hissədə olan hüceyrələr kənarında cift əmələ gətirir ki, bu ciftdə ana ilə uşaq arasında mübadiləni təşkil eləyir. Cift daxili sekresiya vəzisi, müvəqqəti daxili sekresiya vəzisi hormonudur və 4-cü aydan etibarən cift daxili sekresiya vəzisi hormonu funksiyasını yerinə yetirir. 3-cü ayında əmələ gəlir, 1 ay sonra isə artıq daxili sekresiya vəzisi hormonu funksiyasını yerinə yetirir. Bu da tisiklin, aylıq tisiklin baş verməsinin qarşısını alır bu hormon. Amma ona qədər döl özü hormon ifraz edənə qədər sarı cisim, yumurta hüceyrənin yerindəki sarı cisim əmələ gəlmişdi. Həmin sarı cisim qana hormon ifraz eləyir, progesteron hormonu. Həmin hormon daxili endometriumun dağılıb qopub tökülməsinin qarşısını alır. Yəni rüşeyimin implantasiyasının bir növ yerinə yetirir. Qoymur bu daxili divar qopub tökülsün və tisikl başlasın. Artıq döl dövrünün 4-cü ayında, artıq hamiləliyin 4-cü ayında cift özü bu funksiyanı yerinə yetirməyə başlayır. Ciftin xovları ana və döl arasında mübadiləni təmin eləyir və bunların qanı heç vaxt bir-birinə qarışmır. Baxın, burada artıq cift əmələ gəlib, cift göbək ciyəsi vasitəsilə körpə ilə ana arasında rol oynayır. Qida maddələri, oksigen və qida maddələri göbək venası ilə gəlir körpəyə. Burada difuziya prosesi gedir. Deməli, göbək venası vasitəsilə bir damarla daxil olur
qan vasitəsilə oksigen və qida maddələri difuziya nəticəsində keçir körpənin qanına. Lakin körpənin qanında əmələ gələn karbon qazı ifrazat məhsulları ki var, onlar da ananın qanına keçir göbək çiyəsi vasitəsilə 2 damarla. Yəni qida maddələrini gətirən bir damar adlanır göbək venası. Amma ifrazat məhsullarını döldən anaya daşıyan isə 2 göbək arteriyasıdır. Özü arteriya damarı olsa da içərisində venoz qandır. Venoz. Ancaq bir damar göbək venası, vena damarı olsa da içərisində arterial qanı daşıyır. Sonra qida maddələrinin difuziya nəticəsində ana ilə döl arasında mübadiləsi baş verir. Və bu 9 ay müddətində bu baş verir. Sonra artıq uşaq böyüdükcə onun fırlanması baş verir uşaqlıqda. Haradasa 7-ci ayına yaxın başı aşağı vəziyyətə gəlir uşaq. Uşaqlıq dövründə inkişaf edən dölün yerləşməsi üçün uşaqlıq böyüyür və döl doğulana yaxın uşaqlıqda adətən başı aşağı vəziyyətdə yerləşir. Burada da qeyd olunub. Və uşağın doğulması 38-40 həftə hamiləlik ərzində baş verir. Bu dövrdə zaman keçdikcə dölün ölçüsü də, kütləsi də artır və artıq uşaq dünyaya gəlməyə hazırlaşır. Hamiləlik dövründə ola bilər ki, bir yox, bir neçə yumurta hüceyrəsi eyni anda mayalana bilər. Bu zaman hər bir yumurta hüceyrənin, burada olduğu kimi, bir spermatozoidlə mayalanır və bunlar ayrı yumurta əkizləri olur. Məsələn, ayrı yumurta əkizindən 2 körpə dünyaya gələcək və bunların hər birinin ayrı cifti, ayrı göbək ciyəsi olacaq. Baxın, burada bu bir cifti, bu da bir cifti. 2 ayrı yumurta əkizlərinin ciftləridir. Və bunların cinsiyyəti müxtəlif ola bilər, eyni də ola bilər. Hər ikisi qız, hər ikisi oğlan və yaxud hər ikisi biri oğlan, biri qız dünyaya gələ bilər. Və bunlar bir-birinə oxşamırlar. Ancaq bəzən olur ki, bir yumurta hüceyrəsi mayalanır və bölünərkən, blastomerlər bölünərkən ayrı-ayrı ruşeymlərə başlanğıc verir. Bu zaman ayrı ruşeymlərə başlanğıc verdiyi üçün onlar eyni yumurta əkizi olur. Yəni, eyni bir yumurta və spermatozoidin mayalanmasından, zigotdan başlanğıc götürdüyünə görə eyni blastomerlərə ayrılır və blastomerlərdən başlanğıc götürdüyünə görə bunlar eyni yumurta əkizi olur və cinsiyyətləri də eyni olur mütləq. Ya hər ikisi qız, ya hər ikisi oğlan olur və bir-birlərinə çox bənzəyirlər. Və ciftləri də bunların bir dənə ciftləri olur, lakin hər bir körpənin özünün öz göbək ciyəsi vasitəsilə ciftə bağlanır. Ayrı yumurta əkizlərində ciftlər də ayrıdır, göbək ciyələri də ayrıdır. Lakin eyni yumurta əkizlərində bir ciftə bir neçə körpə bağlana bilər və onların hər birinin ayrı göbək ciyəsi olur. Bu da bunlar arasında olan fərqdir. İndi gəlin burada fəaliyyət hissəsində olan tapşırığa baxaq. Deməli, burada bətndaxili inkişafın şəkilləri verilib. Bizdən bunların ardıcıllıqla düzməyini istəyir. A-ya aiddir, məsələn, burada bu A-ya aiddir, B buna aiddir. Belə baxsaq, birinci mayalanma ilə başlayırıq. Mayalanma, deməli, F-lə başlayır. Sonra F-dən sonra zigot bölünməyə başlayır. Burada C gələcək. Zigot əvvəlcə 2 yerə, sonra 4 yerə, sonra 8 yerə bölünməyə başlayır. 2 oldusa, sonra 4-ə çevrilir. İ-nə başlayacaq. İ, ardıcıllıq. Sonra İ-dən sonra, deməli, hansında azdır? Olacaq H. H-dan sonra olacaq K. K-dan sonra A.
Sonra Rüşeym mərhələsi başlayacaq. D'dən sonra olacaq B. B'dən sonra D'dən sonra olacaq G. G olacaq. Şəkillər bir-birinə bənzəyir. G, sonra B və ən sonda isə J hərfi gələcək. Deməli, ardıcıllığımız hansınsa unutduq deyəsən. Yeni unutduq. B'dən sonra Y, burada da Y də var. Y, sonra isə J gələcək. Ardıcıllığımız bu istiqamətdə davam edəcək. Sonra gəlin suallara cavab verək. Cift ana və döl arasında bir növ baryer funksiyasını görür. Bu fikri nə ilə əlaqələndirmək olar? Çünki cift göbək ciyəsinin ciftdə ötürür uşaqda olan lazımsız məhsulları, ifrazat məhsullarını və cift vasitəsilə difuziyadan keçir ananın qanına. Həmçinin də ananın qida məhsulları, lazımlı məhsullar, oksigen ciftə ötürülür. Ciftdən də göbək ciyəsi vasitəsilə körpəyə verilir. Buna görə baryer funksiyasını görür. Həm də uşağı daxildən zədələnmələrdən qoruyur. Maye mühitdə hərəkətini asanlaşdırır. Öyrəndiklərinizi tətbiq edin hissəsinə baxanda biz dedik ki, bətndaxili inkişafı 3 mərhələyə bölürük. Başlanğıc dövr, Rüşeym dövrü və döl dövrü. Deməli, birinci şəkildəki başlanğıc dövrdür, ikinci Rüşeym dövrüdür, üçüncü döl dövrüdür. Bizə verilənləri ardıcıllıqla yazmalıyıq. Deməli, plasenta vasitəsilə maddələr mübadiləsi baş verir. Biz dedik ki, cift və yaxud plasenta əmələ gəlir bətndaxili inkişafın artıq 3-cü ayından, 2-ci ayının sonundan etibarən əmələ gəlməyə başlayır. Və maddələr mübadiləsi plasenta vasitəsilə həyata keçirilir. Bu, deməli, döl dövrünə təsadüf eləyir. Yəni, 3-ə A aiddir. Sonra, implantasiya ilə yekunlaşır. İlk öncə mayalanma baş verdi, zigot yarandı və zigot bir neçə gün uşaqlıq borularında hərəkət edib, uşaqlığa düşdü və orada implantasiya baş verdi. Bu, başlanğıc dövrə aiddir. İmplantasiya ilə yekunlaşdı başlanğıc dövr və Rüşeym dövrü başladı. Zigot bölünərək bir neçə gün ərzində çox hüceyrəli Rüşeymə çevrilir. Bu da başlanğıc dövrə aiddir. C də bura aiddir. Plasentanın əmələ gəlməsi ilə başa çatır Rüşeym dövrü. D. Orqanlara başlanğıc verən xüsusi hüceyrə qatları əmələ gəlir. Dedik ki, 3 hüceyrə qatı var. Xarici ektoderma, daxili endoderma, orta qat isə mezoderma qatıdır. Bu 3 qat Rüşeym mərhələsində əmələ gəlir. Ona görə də 2-yə də Y uyğundur. Gəlin sualları cavablandıraq. Öyrəndiklərinizi yoxlayın hissəsinə verib ki, zigotun formalaşmasından sonra hansı mərhələdə orqanizmin əsas hüceyrə qatları formalaşmağa başlayır? Bu da az öncə qeyd etdiyimiz sualın cavabıdır. Bu, baş verir Rüşeym mərhələsində. Sonra, Rüşeym dövründə xovlu qişanın funksiyası nədir? Xovlu qişa vasitəsilə yapışır, qan kapilyarları arasına daxil olur Rüşeym və ora yapışır. Qidalanması da həmin qan kapilyarları vasitəsilə olur. İmplantasiya baş tutmasa, bətndaxili inkişafın hansı mərhələsi yaranmayacaq və bunun nəticələri nə ola bilər?
İmplantasiyaya qədər olan mərhələ biz dedik ki, başlanğıc dövrə aiddir. İmplantasiya olduğu andan isə artıq ruşeym dövrü başlayır. Əgər implantasiya baş tutmayıbsa, deməli bətndaxili inkişafın ruşeym mərhələsi yaranmayacaq və bu həmin mayalanmış artıq blastomerlər topası o artıq məhv olacaq. Dördüncü sual. Eyni yumurta əkizlərinin yaranması zamanı zigot hansı mərhələdə bölünür? Zigot ilk öncə bölünür 2 blastomerə. Bir zigotdur, bölünür 2 blastomerə. Və həmin o 2 blastomer ayrı-ayrı ruşeymə başlanğıc verir. Buna görə də blastomer mərhələsində, blastomerlərin əmələ gəlməsi mərhələsində inkişaf eləyir eyni yumurta əkizləri. Müasir dövrdə hansı faktorlar hamiləliyə və dölün inkişafına mənfi təsir göstərə bilər? Bu, məsələn, spirtli içki qəbul edən hamilələrdə uşağın sağlam doğulma ehtimalını azalda bilər. Siqaret çəkmək sağlamlığa zərərlidir. Bu, uşaqda müəyyən qüsurların yaranmasına səbəb ola bilər. Ona görə bu kimi vərdişlərdən hamiləlik zamanı uzaq durmaq lazımdır. Deməli, bu mövzudan da bu qədər. Sağ olun.